Albatta bugun mana ulug' go'zal Xorazm vohasida ya'ni bu yerda go'zal yetishib chiqqan ustozlarni makonida kelib Allohim nasib qildiki mana shu kelib bir yoshlarimizga ya'ni o'zimizning milliy san'atimizni namoyon qildik. Shu uchun mana shu butun Xorazm ahliga, butun mana shu Rustam Boboyevni muxlislariga qolaversa va Rustamjonni shu kanaliga fayzi baraka Alloh beraversin. Iloyim mana shu yerdan go'zal ustozlar yetishib chiqaversin. Biz Xudo xolasa charchamaylikka kelib, mana shu yerda Xorazmga ham kelib o'zimizni qo'ldan kelgancha san'atlarimiz bilan xalqimizni duosini olish, ustozlari, shogirdlari duolarini olib yonida billa yurmoqligini Alloh nasib qilaversin. Kanalga rivoj tilayman. Rustamjon Boboyev shu kanaling butun dunyo ko'rib aytilikki millionlarga aylanib ketaringiz. Rahmat sahibiga xush kelibsiz. Rasulbek aka ikamizga. Sharaf bo'yam shu yerda. Sharafingga urilgan parvonama shikilli ishqingda tuproqdi vidonama shikilli shoirlik nimada metonama shikilli Qani Rustam Boboy, qani ichlaringizda yuragida o'tib bor yigitlarimiz bo'lish kerak qizlarimiz bilan, ha? Umrimda gezmaram gulgulzor shehrini, fasli bahor istamaram bulbul olmasin, gulzor shehrin neylaraman gul olmasin, Rasulbek. Ay aman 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 Ay aman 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 Lakimiz gevher dülbü Buna esra-i zazgı Kâmadan kiler bülbü Xorazm nazgisiga yaman, yaman, aman, aman, aman. Ali Tavar, Ali Tavar, Xorbar, Karsız olmaz, Yigit başı aman. Yalı bular yarsız olmaz ama Ey ama olma İşkinde giymez hiç kim Divana bulmağınca İşkinde giymez hiç kim Divana bulmağınca Şemi yemez hakim Pervana bulmağınca Bana birim duyulda Merdana bulmağınca Başka alın meramet hep sana bulmalınca Sevmese de biz kim dur da ona bulmalınca Ala gözü boy boy hele göz boy boy Ala gözü boy boy hele göz gel böyle ha
İlahim yaxşı günlərdən, yaxşılıqlardan aşə deyidorlaşıb ötürüşlüyünü Allah ona nasip qılırsın. Xəmələrini kəmədə mənə şu dostum Azamət Canlı martabalarım, Azamət Canlı sənatı. Bundan əmət öbürüşlərinizdən Allah'dan sonra qalamız. Ustazları yönünü versin. Xabıl ilə yaxşılıqlərdə deyidorlaşıb. Rəhmət xəmələrini. Salamat bələyəm. Əndi bu kənsət dəsturu bilən Çıraylı oldu, məsələn, məzək oldu, qəmməmiz üzərimiz həm eşitib, mırıqdıq. Şünçək caydan kilüsdə, səni qadanlarımıza yəsənəl, istənəm icadı işləyinizə ahmət dilimiz şu, bundan kəngi bütün işləyinizdə muvaffaqət dilimiz, rəhmət, şünçəli bir, bizəni bir kişkinə bir dər yaxımızdı, bir çıraylı qılıb, köyünü xoşlab, bula-bula mülaqat qılıb bir, Mən qızlarımıza rəhmət, yiğitlərimizə rəhmət, həmməyizə, həmməyizdə, davamız, şu yaxşı-yaxşı dövlətimizdə silahan unvanları ilə təbrikdə buluş nəsib qısın. Yedə bir qolumuzdan gələcək, bir kişkinə bir təşəkkürnəmə yazdırıb, Sahibcan Niyazıba mənə
Özbek Milli Makam Merkezi Taşkent Vilayeti Bölümü Kanunlara Cemaasının Dilekçesi Direktörüne tapşanamız. Benim Profesör Dostum abi. Sayınca, olsun sevgi.